Zipline'de yangın baş verdi. Kotej yanır. Bakıdə istirahət mərkəzində yanğın baş verib. APA-nın Şimal-Qərb Bürosunun məlumatına görə axşam saat 17:30-da rayonun Kişkənd ərazisində dağlıq meşəlik ərazisinin yamacında inşa edilmiş Xanland Ekstrim Əyləncə Mərkəzinin ümumi sahəsi 4 kvadrat metr olan kateclərinin birində yanğın baş verib. Alov get-gedə də artır. Yanğının söndürülməsi üçün Əraziyə Fövqəladə Hallar Nazirliyinin, Şəki rayon Dövlət Yanğından Mühafizə Xidmətinin 2 yanğın söndürən maşını və şəxsi heyəti cəlb edilib. Yanğın nəticəsində kotecin yanar konstruksiyaları və içərisində olan əşyalar yanaraq yararsız hala düşüb. Yanğın zamanı xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır.